Belə fikir verin. İlhamla irəli. İlhamla irəli gedin, 7 ildə prezident olsun. Başınızı belə, bax belə maşının üstünə yapışdırmışam, düz kapotun üstünə. Dedim, elədim. Hər tərəflidir, hər tərəfli. Necə lazımdır. Burada da var, burada da var. Bax belə. Sürəcəm Den Haq şəhərində durmadan. Sizin ilhamınızla siz irəli gedin, biz də burada xalqa göstərəcəyik Hollandiyalılara ki, kimdir Azərbaycanda Azərbaycan xalqı ilə irəli gedənlər. Belə.